Hazırda həbs həyatı yaşayan müğənni Fədaya Laçının yaxın dostu dünyasını dəyişib. Müğənninin Instagram səhifəsini idarə edən Seyid adlı gənc oğlan ötən gün xərçəng xəstəliyindən dünyasını dəyişib. Qeyd edək ki, Seyid müğənninin ən son xəbərlərini izləyiciləri ilə bölüşüb. Eyni zamanda o, Fədayənin yaxın dostlarından biri olub. Bundan sonra sözü gedən səhifə fəaliyyətini dayandıracaq. Xatırladaq ki, məhkəmənin hökmü ilə müğənni Fədaya Laçına 5 il cəza verilmişdi.